Salam, axşamınız xeyir olsun əziz müəllimlər. Mən Zəhra Allahverdiyeva, Edgrowth Center mərkəzinin rəhbəriyəm. Edgrowth Center müəllimlər və pedaqoji kadrlar üçün təlimlər təşkil edən təhsil platformasıdır. Bizim bugünkü interaktiv təlimimiz Smart Teacher, süni intellekt və Microsoft ilə tədris ilə bağlıdır. Siz bu təlimə qoşularaq süni intellekt və Microsoft alətləri ilə dərslərin yeni dövrə başlaması ilə bağlı məlumatlar alacaqsınız. Bugünkü qonağımız bizim əziz təlimçimiz Təranə Nuriyevadır. Düşünürəm ki, sizin üçün bu təlim çox maraqlı və interaktiv keçəcək. Qeyd edim ki, bu təlim bizim Təranə xanımla təşkil etdiyimiz ikinci təlimdir. Əgər istəyənlər əvvəlki təlimə də kaydlardan baxa bilərlər. Hər birinizə uğurlar arzu eləyirəm. Sizdən xahişim səsləri bağlı saxlamağınız və təlim gedişatını bölməməyinizdir. Əgər suallarınız yaranarsa, səsli və yazılı formada bildirməkdən çəkinməyin. Təlim rekord olunur. Təlim sonu bizim Telegram kanalımızda paylaşılacaq. Hər birinizə uğurlar. Tərənə xanım, necəsiz? Salam, axşamınız xeyir olsun, hörmətli həmkarlar və Zəhra xanım. Dəvətiniz üçün ilk öncə sizə dərin minnətdarlığımı bildirirəm. Düşünürəm ki, bu müəllimlər üçün həm faydalı olacaq, həm də istifadə edəcəkləri bir material olacaq. Təşəkkür edirəm sizə və sizin komandaya. Buyurun, başlaya bilərik. Başlaya bilərik. Əla. Telegram kanalının linkini soruşanlar var Zəhra xanım burada chat bölməsində. Bir dənə zəhmət olmasa baxardınız. Mən qrupa Biz göndərəcəm. başlayırıq. Aha, Qrupa əla, təşəkkür edirəm. göndərərəm. Linkini göndərərəm, kopyalayarsınız, götürərsiniz. Əla. Siz Telegram kanalının linkini mənə atarsınız. Təlimin sonunda mən də statusda paylaşaram. Çünki bir çox insan oradan qoşulub hal-hazırda. Hı, tamam. Aha, mən indi ekranı paylaşıram. Zəhmət olmasa ekranım görsənirmi? Mənə məlumat verərdiniz. Görünür. Ekranım görsənir. Əla. Bizim bugün təlim mövzumuz Smart Teacher, süni intellekt və Microsoft ilə tədris. Süni intellekt ilə Microsoftun əslində yan-yana gəlməsi böyük bir belə deyim, mənə görə qlobal bir yenilikdir. Çünki elə Microsoftun özü süni intellekt texnologiyası ilə işləyən bir ə, platformadır. Yəni Microsoftun bir çox məhsullarından biz zaten tədris və təlim prosesində istifadə edirik. Mən ilk öncə təlimin keçişinə getməzdən öncə özümü təqdim edim. Normalda həmişə slaydları yığanda özüm haqqında məlumatı mütləq ki, burada əks etdirirəm. Bu gün təəssüf ki, özümü qoymağı unutmuşam. Belə sözlü halda deyim. Mən Təranə Nuriyeva, beynəlxalq dərəcəli təlimçi, MC sertifikatının sahibi, Google Certified Educator sahibi olan, eyni zamanda 2 dənə təhsildə inkişaf və innovasiyalar üzrə qrant müsabiqəsinin qalibi olaraq qarşınızdayam. Zəhra xanım da vurğuladığı kimi bizim sadəcə ikinci təlimimizdə sizinlə görüşürük. Birinci təlimimiz də süni intellektdən bağlı idi, amma orada biraz daha fərqli metodlar idi. Bu gün sırf Microsoft məhsullarından danışacağıq. Və qeyd edim ki, müəllim olaraq student akkauntu olan şəxslər bundan maksimum dərəcədə faydalanacaq. Student akkauntu olmayanlar necə olacaq? O bir müəmmadır. Çünki mən Elm və Təhsil Nazirliyinin verdiyi UTIS hesablarından giriş etdib açdığım Office 365 proqramlarından danışacağam. Burada müəllimlər üçün olan hesablar və adi mail ilə açılan hesablardan fərqlənir. Çünki Elm və Təhsil Nazirliyi buna maliyyə ayırır və biz bir çox məhsulu müəllim olaraq açıb istifadə etməyimiz ödənişsizdir. Yəni ola bilər ki, bəziləri maillə açsın və maillə istifadə eləsin. Bu təbii ki, mümkündür, amma bir belə deyək də pro versiyası bizə açıqdır. Biz müəllimlərə açıqdır, ödənişsizdir. Amma maillə açdığınız hesablar bunlar biraz beləliklə dar çərçivədə olacaq. Mən də sizinlə düzdür paylaşacağam, müəyyən dərəcədə faydalanmış olacaqsınız. Amma nəzərə alın ki, sizin student hesabınız varsa, necə ki pandemiya vaxtı @student.edu.az hesablarımız var idi. Bax, o hesablarla giriş eləsəniz Office 365-ə, mənim dediyim bir çox məhsuldan faydalanmış olacaqsınız.
İndi isə keçid eləyək ənənəvi olaraq birinci məqsədimizə, təlimimizin, yəni bugünkü görüşümüzün məqsədi odur ki, müəllimlərin süni intellekt texnologiyaları və Microsoftun alətlərinin imkanlarından istifadə edərək dərsləri daha səmərəli, fərdiləşdirilmiş və interaktiv formada təşkil etməsinə dəstək verməkdir. Həmçinin şagirdlərin öyrənmə təcrübəsini zənginləşdirməkdir. Təbii ki, əsas hədəflərimiz olacaq sizinlə. Müəllimlərin AI, yəni süni intellektin və Microsoftun təhsil alətlərini praktiki şəkildə tanıtmaq ki, mən zaten praktik edəcəm, çalışacağam ki, sizi bunu əyani şəkildə görə bilərsiniz. Dərs planlaşdırılmasında, qiymətləndirmədə və material hazırlığında AI-dan istifadə yollarını göstərmək, şagirdlər üçün fərdiləşdirilmiş öyrənmə mühiti yaratmaq, təhsildə rəqəmsal transformasiya bacarıqlarını gücləndirmək. Biz çalışacağıq ki, təlimin bugünkü görüşün sonunda bu sadaladığımız 4 məqsədə nail olaq. İndi isə keçid eləyirik ənənəvi sualımıza. Çünki əgər bu hissəni cavablamasaq, mən digər materialları sizə təqdim edə bilməyəcəm. Süni intellekt nədir sualına keçid eləyirik. Əslində mən bu süni intellekt nədir sualına keçid edərkən sizə bir link göndərəcəm. Yəqin ki, hamıda belə güman edirəm ki, mən bir də ekran paylaşımını dayandırım, stop eləyim. Güman edirəm ki, hamıda chat bölməsi aktivdir. Düzdürmü, Zəhra xanım? Chat bölməsi hamıda aktivdir də yəqin ki. Bəli. Aha, kopya elədim linkinizi. Bir dənə bu sualın cavabını versəniz, mən şad olaram. Padlet linkidir. Aha, student hesabı burada chat bölməsinə qeyd ediblər ki, student hesabım var idi pandemiyada, amma çoxdandır istifadə etmirəm. Unutmuşam necə bərpa edərəm. Artıq şagird linki mövcud olmur deyə siz o hesabı heç cür bərpa edə bilməyəcəksiniz. Maillə açın, baxın görək nə dərəcədə irəli gedə bilərsiniz. Müəyyən bir formada ödənişli hesabı istəyəcək, amma yararlana bilərsiniz, elə düşünürəm. İndi mən təqdim eləyəcəm, baxarsınız. Axşamınız xeyir olsun, salam verənlərin hər birinə salamlayıram bir daha. Padlet linki yəqin ki, sizə gəldi. Linkin klikləyirsiniz, linkə klikləyirsiniz, Padlet linkinə. Hal-hazırda chat bölməsində bir Padlet yazılan link var. Və orada sizə ekranı mən paylaşacağam, necə bir şey gələcək. İstifadə qaydasını göstərmək məqsədi ilə. Belə bir link gələcək sizə. Burada, deməli, aşağıda üstəgəl, telefonla daxil olursa, telefonun aşağı hissəsində yumru belə üstəgəl olacaq. Klikləyəcəksiniz ona. Qeyd edim ki, yazacağınız anonimdir. Heç kimin adı burada görsənmir. Əgər subject yerinə siz ad soyadınızı yazmasanız, mən görməyəcəm onu, narahat olmayın. Write something yerinə isə nəsə yazmağınız sizdən tələb olunur. Yəni fikirləriniz, süni intellektin nə olduğunu buraya yazsanız, çox şad olaram. Bunun üçün yazdıqdan sonra isə, baxın, məsələn, mən indi bir şeylər yazıram. Publish əmri yuxarıda aktiv olur. Sizin də telefonunuzun yuxarı hissəsində publish əmri aktiv olacaq. Publish-i klikləyin ki, paylaşılsın sizin yazınız. Bu qədər. İndi nə olsa gedişatda mikrofonu açıb və yaxud da chat bölməsinə yazsanız məqsədə uyğun olur. Buyurun, yazılarınızı gözləyirik. Salam yazıblar, salam. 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 Mən səs açıb demək istədim. Belə olar demək. Linkə klikləyə bilmirsiniz. Səslə Linkə demək klikləyib yazsanız istədim. daha maraqlı olar. Onda belə eləyək. Hələ ki yazanlarımız var. Siz də icazə versəniz yazıb bitirsinlər fikirləri. Mən sadaladıqdan sonra siz danışasınız. Olarmı elə? Əlbəttə. Can Polad bəy, səhv etmirəmsə, doğru vurğuladım isminizi? Bəli, bəli. Əla. Bir dəqiqə səbirli olaq.
Hal-hazırda yuxarıda görürsünüz bizim avatarlarımız öz mövqeyini alıb. O avatarlar işlədikcə, deməli hələ ki yazan var sistemə və mən gözləmək məcburiyyətindəyəm. Əgər siz də anonim sorğu keçirtmək istəsəniz, Padlet linkindən istifadə edib yarada bilərsiniz. Çox bəsit məzmunu var. Təbii ki, sorğunu bitirəndən sonra bunun da işləmə prinsipini sizə göstərərəm. Həmkarları yazır. Mən bu daşırıq print screenlərimi götürəcəm. Gəlin baxaq. Yazan bir nəfərdir, səhv etmirəmsə. İlk öncə chat bölməsinə yazılan bir fikri səsləndirmək istəyirəm. Burada Zəhra xanım bildirib ki, süni intellekt adətən insan zəkasını tələb edən vəzifələri yerinə yetirə bilən kompüter sistemlərinin inkişafıdır. Baxaq digər hissəciklərə. Əslində süni intellektin özü 3 yerə bölünür. Mərhələlərə biz danışsaq uzun gedəcək. Sadəcə mənə bəsit bir formada anlayışı necə başa düşdüyünüz lazımdır. Burada anonim olduğuna görə üzrlü hesab edəsiniz. Adları oxuma şansım yoxdur. Yazmadığınıza görə də bu mümkün olmur. Amma nə yazmısınızsa səsləndirəcəm. Salam, dəstəniz üçün təşəkkürlər yazıblar. Salam, mən də təşəkkür edirəm qoşulduğunuz üçün. Süni intellekt gələcəyimizin güzgüsüdür və smiley qoyub bir yazan həmkarımız. Süni beyin insanın əvəzinə düşünən, mifik, amma eyni zamanda realistik yol göstərən bir varlıqdır. Kompüter və proqram təminatını insan kimi düşünmə, öyrənmə, qərar vermə və problem həll etmə qabiliyyətini təqlid edən texnologiyadır. Bu təqlid edən fikri ilə həmfikirəm sizinlə. Süni intellekt insan kimi düşünməyi, həll etməyi bacarır. Süni intellekt çox yaxşıdır indiki dövrdə dərs keçmək üçün. Süni intellekt insan həyatını daha asanlaşdırmaq üçündür. Hər hansı bir problemi daha rahat, daha geniş məlumat əldə etmək üçündür. Salam, süni intellekt elə bir ağıllı proqramdır. İnsanların əvəzinə ona verilən məlumatları təhlil edib nəticə çıxara bilər. İnsanın düşünmə, öyrənmə, qərar vermə və problemləri həll etmə qabiliyyətlərini kompüterdə və proqramlarda təqlid edən elm və texnologiya sahəsidir. Süni intellekt insanların əvəzinə planlamanı sürətli yerinə yetirir. Süni intellekt insan kimi məntiqi düşünən, problemin həlli yollarını təqdim etmək qabiliyyəti yəqin ki, var demək istəyib, fikir yarımçıq qalıb. Süni intellekt insan kimi düşünən, amma kompüter sürəti ilə işləyən software'dir. İnsan beyni ilə işləyən sistem, müasir insanın ən yaxşı köməkçisi, süni intellekt insan zəkasının bəzi funksiyalarını öyrənmə, məntiqi düşünmə, qərar vermə, danışıq və vizual tanıma və s. kompüter və proqram təminatı vasitəsilə təqlid edən texnologiyadır. Süni intellekt insan beyninə yaxın, düşüncə, amma emosiyasız. Salam, mən bir qədər gec qaldım deyəsən. Xeyr, siz gec qalmadınız, istəsəniz səsləndirə bilərsiniz. İnsan müdaxiləsi olmasa işlərin görülməsi, insan beyni ilə işləyən sistem, müasir insanın ən yaxşı köməkçisi. Təlim üçün təşəkkürlər. Mən də təşəkkür edirəm qoşulduğunuz üçün. Süni intellekt insanların işini asanlaşdırmaq və qısa zamanda daha böyük nəticələr əldə etmək üçün yaradılıb məncə. Salam, süni intellekt həqiqətən insan kimidir. Kimidir, amma insan deyil. Süni intellekt yaranma səbəbi insanların işini asanlaşdırmaq, zamana qənaət etmək, texnologiyanı istifadə etməyi rahatlaşdırmaq üçün sorğular göndərmək və s. istifadə olunur. Proqram təminatlarını insan düşüncəsi və bacarıqları ilə eyniləşdirən elm sahəsidir. Belə getsə insana ehtiyac olmayacaq. Fikirləriniz üçün hər birinizə təşəkkür edirəm. Və sonda Can Polad bəyi dinləmək istəyirəm. Buyurun Can Polad bəy, siz fikrinizi səsləndirin, zəhmət olmasa. Çox sağ olun. Əslində belə göstərəndə adı üstündədir. Süni intellekt. Yəni insan zəkasını məsələn biz orqanik intellekt götürdük da. Yəni canlı götürdük. Onun da adı nədir ki? Süni intellekt. Yəni biz orqaniyik, o da sunidir. Yəni həyatda var olmayan bir şey. Əslində süni intellekti insan zəkasını təqlid eləyir deyə bilərik. Yəni onun üstündə işləməyə çalışırlar. Amma şəxsən mən hətta belə deyərdim ki, məncə süni intellektlə insan zəkasını qarşılaşdırmaq bir o qədər də düzgün deyil. Çünki insan beyni sizin də bildiyiniz kimi çox böyük bir potensiala sahibdir ki, biz hələ də insan beyni haqqında tam məlumata sahib deyilik. Yəni süni intellekti sadəcə belə deyək də, süni intellektin nə qədər inkişaf elədiyini bilmək üçün insan beyni ilə qarşılaşdırır. Əlbəttə ki, irəli illərdə süni intellekti də
necə deyək, insan kimi bir də düşünməyə daha yatqın eləməyə çalışırlar. Belə deyək də, artıq suni sözünü götürüb sadəcə zəka hissəsinin qalmasını istəyirlər. Yəni suni intellekt deyil də sadəcə intellekt. Yəni belə. Hı hı. Təşəkkür edirəm Can Polad bəy. Süni intellekt termini ilə danışanda əslində biz onu 3 yerə bölmüşdük. 3-cü məzmunda biz super süni intellektdən danışmışdıq. Bu təbii ki, digər təlimlərdə nəzərdə tutulur. Bu təlim üçün yox. Super süni intellektdən biz danışanda deyirik hələ mövcud deyil, o gələcək. Yəni super süni intellekt artıq insan belə dərrakəsini belə geridə qoyan bir sistemdir. Bu barədə düzdür, bizim baxdığımız bir çox fantastik kinoları nümunə gətirə bilərik, amma nə dərəcədə reallaşacaqmı, orası biraz müəmmadır. Gəlin indi Doğru. tərifi Siz verdik. Aha, siz buyurun. ona falan. Bayaq orada da onu dediniz, o siz yəqin şey deyirsiniz. Məsələn, AI, bugünkü AI-da, AGI, bir də ACI. Yəni bunlar ingilis dilində adlarla gedir, bəli. Onun bir şey deyim, məsələn biz indi AGI gedək. Yəni genel ümumi süni intellekt gedir də AGI. Biz elə bil bu gün Bəli. düşünsək, artıq süni intellekt demək olar ki, hər sahədə yox, bəzi sahələrdə artıq bildiyiniz kimi bu yaxınlarda ChatGPT-nin 5 modeli çıxdı da. ChatGPT modeli artıq PhD səviyyəsində cavablar verə bilir. Yəni doktorantura, elə bil doktorantura səviyyəsində cavablar verə bilir. Yəni deyə bilərik ki, məsələn biz AG-yə demək olar ki, gəlmişik. İndi məqsədimiz məncə ACI-dir artıq bizim. Sizin də belə vurğuladığınız kimi. Hardasa Can Polad bəy, indi təlimimizin gedişində ümid edirəm ki, digər həmkarlar da faydalanacaq. İndi gedişində sizin dediyiniz hissələrə mütləq toxunacağıq və nə dərəcədə sonda nəticə yazacaqsınız mənə. Mən o nəticəni sizinlə bölüşəcəm ki, görək nə dərəcədə biz o süni intellektin belə deyək də mərhələsinə çatmışıq. Gələk indi tərifə gəlmiş olsaq, süni intellekt kompüterlərin və proqramların insan kimi düşünməyi, öyrənməyi və qərar verməyi bacarmasıdır. Sadə dillə desək, insan beynində olan düşünmə və öyrənmə qabiliyyətinin kompüterlərə verilməsidir. Burada təhlil etmədir, nümunələri tapmadır, nəticə çıxartmadır. Elə sadə, bəsit bir sistemi göstərsək, məsələn, Alexa, Siri kimi proqramların olması və yaxud da telefonumuzun üz tanıma sistemi, Google tərcümə sistemi, Google Lensin işə düşməsi və yaxud da Word-un avtomatik cümlə təklif edən süni intellekt hissəsi, hansı ki biz artıq tərcüməni Word-də biz sinxron hala gətirə bilirik. Zəhmət olmasa arxa fonda səs var. Bir zəhmət səsizi ala bilərikmi? Rica edirəm. Siz danışdıqca mənim fikrim yayınır. Gəlirik indi sizinlə ChatGPT və Microsoft Formsa. Niyə mən bu ikisini bir yerdə qoydum? Niyə ChatGPT-ni tək qoymadım? Niyə Formsu bura əlavə etdim? Ümumiyyətlə ChatGPT ilə Formsun nə əlaqəsi var? Burada mən dediyim Microsoft Formsdur, Google Forms deyil. Çünki bizim təlimimizin adı Microsoftun inteqrasiyasıdır süni intellektlə. Sizə maraqlı gələ bilər müəllimlər şey. Biz təbii ki, Təranə xanım Formsdan istifadə edirik deyə bilərsiniz və yaxud da ChatGPT-dən biz əmrləri icra edirik deyə bilərsiniz. Çox gözəl. Hər birinizə razıyam. Mən heç birinizin belə deyək də düşüncəsini önyarğılı yanaşmıram. Heç birinizin düşüncəsini əks bir fikir səsləndirmirəm. Lakin gəlin görək biz ChatGPT-dən ümumiyyətlə istifadə edərkən hansı nüanslara diqqət etməliyik? Mən hal-hazırda sizinlə öz ChatGPT-mi paylaşacağam. Bir dənə baxaq. Gəlin buradan paylaşım, yoxsa o bir yaxşı da buradan paylaşaq. Paylaşıram. Birinci ilk öncə nəyə diqqət yetirəcəyik? ChatGPT-yə yazılan promptu. Prompt dəqiq, düzgün, aydın. Hətta mən deyərdim ifadəli formada olmalıdır. Yəni siz konkret olaraq mən 5-ci sinifdən falan mövzudan test hazırlayıram demək deyil, promptu yazanda düzgün verməyinizdir. Gəlin bunu promptun necə yazılışını sizə bir nümunə kimi göstərim. Hamımız bilirik ki, dərsliklərimiz elektrondur. Məsələn, 5-ci sinif tarix gəldi mənə, yəni xüsusi axtarış eləməmişəm. 5-ci sinif tarix dərsliyini açıram. Nə deməyə çalışdığımı indi görəcəksiniz. Bunu PDF əmrini yükləyirəm. PDF-i yüklədim. Burada biraz praktikanız olmalıdır ki, siz ümumiyyətlə qarşı tərəfə, daha doğrusu ChatGPT-yə düzgün məlumat ötürəsiniz ki, o sizə prompta uyğun, təlimata uyğun addımları göstərə və yaxud da tapşırığı verə. Gözün açılsın. Niyə Copilot yox ChatGPT? Onu da indi izah eləyərəm. Copilot Microsoftun məhsul olmasına baxmayaraq Copilotu seçmədim. Səbəbi ondan ibarətdir ki, Word-də və yaxud da PowerPoint-də mənə sənədi düzgün təqdim etmir və yaxud da ümumiyyətlə etmir.
Bir dənə mövzu adı baxaq. Məsələn, deyək ki, əmək alətləridir, düzdürmü? Yəni, yanına bir səhifəlik bir şey olsun. Yaxşı, əmək alətləri olsun, problem yoxdur. Hal-hazırda gördüyünüz bu hissəni screen eləyirəm. Müvafiq sahəni. Sistem onu tanıyacaq. Gəlirəm ChatGPT-yə. Ctrl-V elədim və yazıram. 5-ci sinifdə verilən tarix mövzusu ilə əlaqəli 5 qapalı sual, qapalı tipli sual hazırla. Diqqət yetirin, prompta necə yazıram. Variantları alt-alta qeyd et. Qeyd et. Bu birinci promptum. Sonra 4 variant olsun. Çətin, orta və asan suallar tərtib et. Mənə Word-də təqdim et. İndi niyə Word nədir? İndi gedişatda deyəcəm. Mənə Word sənəddə təqdim. Oy, üzrlü sayım. Dili dəyişdim W hərfinə görə. Sənəddə təqdim et. Əla. Düşünürəm ki, bu mənim verdiyim prompt dəqiqdir. Hardan bilirəm dəqiqdir, vəsaiti screen eləyib qoymuşam. Düşünürəm ki, promptumda lazım olan təlimatı düzgün vermişəm. 5 qapalı tipli istəmişəm ondan. Variantların alt-alta qeyd olunmasını istəmişəm. 4 dənə A, B, C, D variantında versin. Çətin, orta və asan suallar tipində versin mənə və bunu Word-də versin. Bir dənə baxaq görək ChatGPT bunu yerinə yetirə biləcəkmi? Aha, baxın, verdim. Dokument formasında mənə sualları verirdi. Bir dənə baxış keçirdək suallara. İnsanın ilk sığınacaqları nə idi? Əmək alətləri. Amma fikir verirsinizsə, cavablarını qeyd etməyib. İndi nə edəcəyik? Cavab. Çünki promptu verməmişəm, cavabları ver. Ona görə verməyib. Cavabları da ver. Baxaq. Bax, görə Word-də verəcək, yoxsa ayrıca. Çünki o promptu ona daxil eləmədiyimə görə o cavabsız variantda mənə verib. Test yaradarkən mənə lazım olacaq ki, cavabları da versin ki, mən ora Formsa yükləyəndə, Formsa da süni intellekt aləti gəlib. İndi ona görə Word-də yaradıram ki, mən Word-ü birbaşa Formsun içinə köçürdəndə sual tipi ilə belə özü yazacaq. Mən əlindən yazmayacam ola. Aha, baxaq. Baxın, gördünüz. Bəli. Burada bu proqram var ki, ChatGPT. Bu proqramı biz də yükləyə bilərik. Kompüterdə mən onlayn formada istifadə edirəm, yükləmə eləməmişəm. Telefondadırsa, təbii ki, telefonda istifadə edirsinizsə, yükləməlisiniz. O artıq qurğuya baxır. Kompüterdirsə, onlayn mühitdə ChatGPT yazıb istifadə edirəm. Yəni, mənə yükləmə ehtiyac yaranmır. Hal-hazırda onlayn. Yəni, bu proqram sualları hazırlamağa kömək edir də. Necə? Bu proqram sualları hazırlamağa kömək edir. Bəli, bəli. Necə promptu verdim? Mən elə ChatGPT birbaşa yazdım. Düşündüm ki, yəqin ki, hamınız bilirsiniz. Axtarış yerinə ChatGPT yazırsınız. Daxil olduqdan sonra baxın, belə bir hissəcik gəlir. Məndə birbaşa daxil olacaq. Çünki mən öncədən istifadə edənəm də. Sizdə qeydiyyat istəyəcəksiniz. Gmail-inizi yazacaqsınız. Daxil olacaqsınız sistemə. Daha sonra promptu düzgün ötürəcəksiniz ki, o sizə o prompta uyğun sualları hazırlasın. Mən necə promptun ötürülmə qaydasını sizə izah edirəm hal-hazırda. ChatGPT adi yazmıram mənə 5-ci sinifdən falan mövzuya uyğun test hazırla. Mən konkret tanıdıram məlumatı ona ki, mən burada olan məlumata uyğun səndən 5 sual istəyirəm. Aydındır nə demək istədim? Artıq o cib kənar yerindən axtarmayacaq. Mənim verdiyim vəsaitə uyğun sual hazırlayacaq. Baxdım indi 5-ci sinif suallarıma.
qapalı tipli sual hazırlayıb 5 dənə cavabını da qoyub. Və mən ona qeyd etmişdim, açıq, asan, çətin və orta suallar. İndi nə edəcəyik? İndi bura giriş etmək üçün bir dənə gözləyim başqa tab açım, çünki burada adım qeydiyyatda var. Giriş etmək üçün sual tipində hazırlamasının üçün onlayn versiyada sual qiymətləndirmə formsda hazırlasın deyə nə edəcəm? Mən formsa sualları daxil eləməyəcəm. Mən ChatGPT-dən aldım variantları. İndi onu formsa inteqrasiya edəcəm. Baxın, Office 365 yazıram axtarış yerinə. Dəfələrlə videoya baxın, çünki bir mövzunun üstündə mən çox dayana bilməyəcəm. Mən sadəcə izah eləyirəm, siz mənim video qeydimə dəfələrlə baxın ki, icra edəndə sizə çətinlik yaranmasın. Nəzərə alın ki, bu fərdi təlim deyil. Burada bir neçə materialı mən birdən ötürəcəm sizin diqqətinizə ki, maksimum faydalanaq. Office 365-ə giriş edən zaman belə bir hissəcik sizi qarşılayacaq. Burada void əmri var. Və yaxud da vxod əmri var, fərqi yoxdur, ikisi də eyni anlama gəlir. Sistemə giriş üçün məndə elektron post istəyir. Mən elektron postumu sizə bayaq dedim. Student akkauntumu yazacağım. Niyə? Çünki student akkauntunda Elm və Təhsil Nazirliyi mənə burada şərait yaradıb. Mən ödənişsiz formada istədiyim, belə deyək də, məhsuldan yararlana bilərəm. Bir dənə chat bölməsinə baxım. Verərəm, Kəmalə xanım yazıb. Mövzu adlarını tanıtmaqla bəli, təqdim edir. Sadəcə məsələ nədir? Sizin konkret olaraq o mövzuya aid olub-olmayan hissəciklər var. Ona görə mən səhifəni tanıtdım ki, aktiv olsun. Bir dəqiqə səhifəni görmürsünüz ekranı, yəqin ki, dayandırmışam bir dəqiqə. Axı, ekran paylaşılıb. Ekranım görsənmir. Bir dəqiqə gözlüyün, stop eləyim. Bir də paylaşım. Bəlkə internetim zəiflədir. İndi baxın, görün, görə bilirsinizmi? Görsənir, zəhmət olmasa chat bölməsinə yazın, məlumatım olsun. Görsənirsə mən? Aha, əla, bir də əvvələ gedirəm. Deməli, bura daxil olduq. Office 365-ə yazdıq, axtarış yerinə Office 365. Bu qaydada. Daxil olandan sonra burada Capilot olanı seçirəm. Burada vxod əmrini sıxdım və hesaba daxil olmuş olurum. Burada mənim artıq student hesabım var. Rekordingləri Zəhra xanım göndərəcəyini bildirdi, narahat olmayın. Bura istifadəçi parolumu yazıram. Parolum neydi, unutmuşam bir dəqiqə. Hesaba daxil oldum. Student hesabımız var, hansı ki müəllimlərin olan. Həmin hesabda Capilot məni salamlayır. Burada proqramlar hissəsi var. Baxın, mən təlim boyunca sizə bu proqramlardan danışacağım. Çünki proqramların hər biri inteqrasiya olunmuş süni intellektdə və süni intellekt alətlərindən siz burada maksimum dərəcədə yararlana biləcəksiniz. Hər birinin xüsusi, baxın, görün, neçə dənə Microsoft'un proqramı var. Və əminəm ki, bir çoxundan xəbəriniz yoxdur. Biz buradan Forms'a girəcəyik. Niyə Forms seçdik? Çünki mən sualları hazırlamışam, onu onlayn qiymətləndirmək kimi uşağa təqdim eləməliyəm. Düzdürmü? Hər birimiz müəllimik, təlimimiz də Smart Teacher'dır. Yəni, biz smart müəllimlər olaraq nə edirik? Biz niyə vaxtımızı itirək, gedək burada quiz yaradaq? Yeni formanı yaratacaq, bir əlimizlə daxil eləməliyik. Amma mən hal-hazırda ChatGPT-dən variantlı bir test almışam. Və mən onu şagirdə bura, yəni daha doğrusu vaxt itirmədən, qısa vaxt ərzində daha tez nailiyyət əldə etmək üçün sürətli idxala müraciət edəcəm. Bu sürətli idxal nədir? Mənim bayaq ChatGPT-də hazırladığım sualları artıq onlayn qiymətləndirməyə keçirmək hissəsidir. Yəni, təlimdə mən ChatGPT-ni öyrətmirəm sizə. Zaten hər biriniz müəyyən dərəcədə istifadə etməyi bacarırsınız. Burada məsələ nədir? Bizim elektron qiymətləndirməmizə daha tez etmək. Müəllimin vaxt itkisinə yol verməmək. Müəllim əlindən niyə variant daxil eləməlidir və yaxud da müəllim əlindən niyə sual yazmalıdır? ChatGPT sualları hazırladı. Forms da bu sualları idxal eləyəcək Formsun içərisinə. Bir dənə baxaq. Quiz seçirik. Hal-hazırda idxal olunur Formsun içərisində. Bir dənə baxın, görün necə oldu. Mən heç bir sual əlindən daxil etmədən mənim bayaqca hazırladığım sualların hər biri Formsa idxal olundu. Burada cavabı sadəcə siləcəksiniz. Niyə? Çünki nəzərə alın ki, sizin
Nəzərə alın ki, dəqiq deyənə, bunu da bu hissəsini keçsilək. Çünki belə deyək də, süni intellekt aləti nə qədər də mükəmməl olmuş olsa, qarışdırır. Gördünüz? Artıq sual tiplərimiz hazırdır. Sadəcə bizə lazımdır ki, bunların üzərində işləyib, yəni bir var yazmağa çox vaxt itirəsən, bir də var müəyyən düzəlişlər. Bax, bu düyməcikləri itirib bu formada. Bitirdim. Artıq məsələn, doğru cavab bayaq B idisə, B-yi qoyacağım. Artıq bunu şagirdə verəcəklər. Bax, halda tətbiq eləmək istəsəz eləyirsiniz. Hər bir sualı mən dediyim qaydada. Buradan cavabını belə siləcəksiniz. Sual cavab belə deyim də əlavə etməyə, yazmağa vaxt itirməyəcəksiniz. Asan formada dediyim tərzdə siz bura sualları yazmış olacaqsınız. Hə, BSG vaxtı çox köməyinizə. Biri var gedib Word-da copy-paste edib gətirib tək-tək yazasınız. O sizin vaxtınıza. Amma belə idxal edirsiniz formusun içərisində. Burada cavabların toplayın, əmrini sıxdınız. İstənilən kəs cavab verə bilər, elədiniz. Keçidi də qısaltsınız. Vəssalam. Artıq keçidi kimə göndərsəz, artıq rahat formada girib işləyə biləcək. Bir dənə sadəcə məqsəd burada, bu düymələr nədir, bu nöqtə kimi gəlir. Bunları silməlisiniz ki, o artıq süni intellektdə yaradıldığı bilinməsin. Bir də bu cavabları götürməlisiniz ki, uşaq belə deyək də cavabları görməsin. Bu qədər. Sildiniz. Hazırdır testiniz. Bizim maksimum buna nə dərəcədə vaxtımız getdi? Oturub hesablasaz, heç 5 dəqiqə deyil ki, biz bunu, əgər belə deyək də, sualı hazır götürmüsünüzsə, prompta düzgün vermişsinizsə, artıq şagird bunu biləcək. Bu qədər bəsit. Bir dənə qaldı doğru cavabları işarə eləməyiniz. İşarə eləyib doğru cavabları qarşısından qoymalısınız ki, yaddan çıxmasın. Mən bilmirəm hansıydı, sildim çünki. Doğru cavabları qoyduğunuz təqdirdə artıq şagirdə bunu rahatlıqla göndərmiş olacaqsınız. Bura başlığı da əlavə eləmək istədiyiniz məzmunu seçirsiniz. Bu qədər bəsit. Sualımız yoxdur ki, bununla bağlı. Formusa idxal eləməyi öyrətdim. Çünki formusa təzə gəlib bu. Süni intellektin özü Microsoftda təzə gəlib. Əvvəl biz əllə yazırdıqsa, indi daha rahat formada olur. Əla yazıblar. Bəli. Şagird buna Tofiq bəy soruşub ki, necə paylaşım etmək olar? Bir dəqiqə göstərim. Tofiq bəy, cavabları toplayın əmri var burada. Burada istənilən kəs cavab verə bilər. Klikləyirsiniz və keçidi köçürürsünüz. Göndərdiyim zaman qarşı tərəfə artıq rahatlıqla testi cavablamış olacaq. Göndərirəm, indi baxarsınız. Görün, daxil ola bilirsinizmi? Bir bölmə olsa necə? Bir bölmə olsa problem yoxdur. Bir bölməni işlədəcəksiniz. Yəni, narahat olmayın ki, şəkili baxımdan siz onu qısa-qısa konspektləşdirib sonra yükləyəcəksiniz yaddaşına ya da ChatGPT-yə bütün kitabı kopyalayıb yapışdıracaqsınız. Yazı formasında şəkil kimi yox. Ya da 3-4 dənə şəkili bir yerdə yükləyə bilərsiniz. Artıq sizin o, belə deyim də, fitri istedadınıza qalıb ki, ChatGPT-dən necə istifadə eləyə bilərəm. Cavablara bax, əmrini sıxıram. Bax, görürsünüz, mənə diaqramdan cavab təqdim eləyir. Fikir verirsiniz. Nəticələri Excel-də də yarada bilərəm. Nəticələri, zaten bu formusun içərisində var idi. Bu yeni bir şey deyil. Yeni bir şey olan sadəcə süni intellektin formusun içərisinə keçməsi. Yəni, mən əllə yazıları yazmıram, onun süni intellekt vasitəsilə etdirib bura idxal edirəm. Ya da Word-də ola bilər yazasınız. Word özünüz, belə müəllim deyir ki, məsələn, mən istəmirəm ki, ChatGPT olsun, mən özüm əllə hazırlayayım. O zaman onun da işini asanlaşmış olacaq. Bura elə idxal eləyəcək, birbaşa form sözü sistemləşdirəcək. Sadəcə məsələ nədir? Cavabları alt-alta yazılmasına diqqət yetirəcəksiniz. Promptu verəndə ChatGPT-yə verin ki, bəs cavablar alt-alta yazılsın. Aydındır, nə demək istəyirəm? Promptu mütləq düzgün versəniz, o sizin promptunuza əməl eləyəcək. Mən indi geri qaydıram promptuma. Nəyə görə prompta geri qaydıram? Bir dəqiqə gözləyim, burada niyə belə qarışıqlıq yarandı? Bir dənə bunu tək eləyim. Prompta qaydıram. Dəqiqə, ekranım yəqin ki, görsənmir. Çünki qırmızı işarə yanmadı məndə. Şagird hesabı açılmalı deyil. Şagird hesabı zaten məktəbdə sizə UTIS hesabları verilir. Ona uyğun olaraq işləyirsiniz. Ekranımı bir də. Görürsünüzmü ekranımı? 100% görmüş olarsınız yəqin ki. Çünki hal-hazırda qırmızı işarə düşdü. Promptu necə yazdımsa bayaqları. Prompta baxın. Alt-alta variantları alt-alta qeyd et.
4 variant olsun. Mütləq bu promptu verməlisiniz ona. Yoxsa sizin istədiyiniz testi o tərtib etməyəcək. Sonra deyəcəksiniz ki, süni intellekt mənim işimə yaramadı. O ümumiyyətlə istifadəyə yararsızdır. Sizin verdiyiniz əmrə əsasən süni intellekt işini planlayır. Sizin verdiyiniz əmrdən o kənara çıxmır ki. O sizin çünki ağzınızın içində deyil ki, o bilmir ki, siz nə istəyirsiniz. Promptu nə qədər dəqiq, düzgün versəz, o da bir o qədər sizə dəqiq və düzgün cavab verəcək. Aydındır, nə demək istəyirəm? Gəldi. Submit-ə basırsınız. Nəticəyə baxmaq üçün submit-ə basırsınız. Əla, Qənirə xanım da artıq bizə yol göstərdi. Təşəkkür edirəm. Mən stop sharing eləyirəm və ikinci bölməyə keçid edirik. İkinci bölməyə keçid edərkən mən təqdimatımı ekrana verəcəm. Təəssüflər olsun ki, mən özüm də süni intellektdən yığmışam təqdimatımı. Biraz gec gələn kimi yenilənmə əmri verir. Ona görə ekranı paylaşmazdan öncə onu yeniləyib sonra paylaşıma keçirəm. Davam edək. Share eləyirəm bir daha. Bir dəqiqə gözləyək, dondu ekran. ChatGPT ilə Forms'dan danışdıq. Gəldik. Viva Learning. Viva Learning nə deməkdir? Əslində bu Viva Learning son yaradılan bir şeydir. Biz əvvəllər Learn səhifəsi deyirdik. Siz istər tələbə olsun, istər müəllim olsun, istər proqramist olsun, istər digər elm sahələrində çalışanlar olsun. Bu Learning hissəsi var Microsoft'un. Siz buradan istifadə etməklə istədiyiniz akademik məzmunda olan məlumatlar əldə etmiş olursunuz. Həm də ki, özünüz sertifikat da qazana bilirsiniz. Əvvəl bu ayrıca səhifə kimi keçirdi. İndi Viva Learning adı ilə məşhurlaşıb. Hardan daxil olacaq Viva Learning-ə? Bayaq mən sizə Office 365 yazırıq dedim, ha, yadınıza gəlir, elə bir hissəcik dedim, axtarış yerinə yazırıq Office 365. Dəfələrlə göstərəcəm. Niyə? Çünki insanıq, yadımızdan çıxa bilir. Office 365-i giriş edirik. Bax, Microsoft Office 365, office.com. Daxil olduğumuz zaman bizə belə bir katalog salamlayır və proqramlara daxil oluruq. Proqramlarda bütün proqramlar eləyirik. All programs. Dilindən fərqli olaraq burada dəyişir. Yenə donub, görsənmir. Bugün internetdə dinlədim, yenə də donduğunu görünmürsə bir də ki, təzkirarən paylaşıram. İndi görsəndi. Mövcud görsəndi fayl. Bəli. Əla. Görsənməyəndə mənə deyin zəhmət olmasa. Buradan daxil olacağıq ikinci öyrənməyimiz olan tapşırığa. Viva Learning-ə. Bir dənə baxım hardadır o. Əlimə üzr istəyirəm. Bu keçdikləriniz rəqəmsal bacarıqlar təlimidir. Yox. Yox. Viva Learning-də yeni səhifə açıldı. Bir də ekranı paylaşıb bir də dayandıracağım. Çünki deyəsən səhifəni mən skrin eləmirəm. Bütün elə paylaşıram. İndi görəcəksiniz Viva Learning-i. Viva Learning açıldığı təqdirdə sizi birinci salamlayacaq. Ekranım görsənir də düzdür. Birinci salamlayacaq. Salamladığı zaman siz nəyə diqqət yetirəcəksiniz? Diqqət yetirəcəksiniz sizə verilən datalara, yəni məlumatlara. Məsələn, birinci LinkedIn əgər hesabınız yoxdursa mütləq açmağınızı tövsiyə edirəm. Elmi şəkildə bütün məqalələr, yazılar, sizə məlumatlar, Gmail haqqında, Google Drive haqqında, bütün elmi yeniliklər haqqında sizə məlumat verəcək sistemi burada əlinizdə olacaq. Sonra keçirik biraz aşağı, yenə də kurslar haqqında məlumat verir. Google Cloud haqqında, digər hissəciklər haqqında. Hətta mən deyərdim ki, iş əgər imkanı, məsələn, mən özüm belə LinkedIn platformasına istifadə edərək ikinci bir işimi əldə etmişəm. Yəni, bu platforma mənə onu təqdim edib, niyə də siz olmayasınız. Sonra gəlirik burada kurslar haqqında. Model data girdiğiniz yeri ben tapmadım. Viva Learning dediniz, onu ben tapmadım. Son belə bir learning yazılıb. Learning. Learning. Var. Viva Learning. Ben Viva'nı axtarıram. Bildim, çox sağ olun. Müəllimə Aşağısında yazılıb. bu keçdikləriniz hansı fənnə aiddir?
Keçdiklərimin fənni yoxdur. Çünki süni intellekt bütün fənlərdə var. Mən indi bir dənə tarixdən sual hazırladım, o demək deyil ki, tarix fənninə aiddir. Keçdiklərim bütün fənlərə aid olan materiallardır. Yəni konkret fənni yox, ümumi danışıram mən. Gəldik. Məsələn, Model Data in Power BI haqqında siz kurs götürə bilərsiniz. Sonra digərləri haqqında. Təbii ki, indi bu hamısını gör əmrini sıxsaq. Bir dəqiqə gözləyin. Hamısını sıx əmri. Bunu bir dənə Azərbaycan dilinə tərcümə eləsək. Baxaq görək tərcümə olunurmu? Tərcümə eləmədim. Oldu, əla. Power BI haqqında verir bizə məlumatlar. Bir dəqiqə, bu bizə aid olan bir hissələr deyil. Bu hansı ki, proqramistlərə lazım olan Azure proqramından və s. istifadə üçün veriləndir. Məsələn, ola bilər ki, bizə Viva Learning-də axtarış etmək. Məsələn, nə lazım ola bilər? Deyək ki, Microsoft Copilot lazımdır, Copilot. Süni intellekt proqramıdır. İstəyirəm görüm Microsoft Copilotla bağlı hər hansısa bir kursu varmı? Mənim keçib əldə edə biləcəyim bir sertifikatı və yaxud da bir hissəsi. Baxıram ki, var. Baxın, aşağısında da izah verir. Deyir ki, Microsoft Word, PowerPoint, Excel və Outlook proqramlarında Copilot istifadə edərək məlumatları redaktə etmək, çevirmək və yenidən yazmaq üçün Copilotun istifadə etməklə vaxtı və səyə qənaət etmək üçün effektiv bildiriş hazırlamağı öyrənin. Çox yaxşı. Microsoft Copilot ilə yaradım və qaralama edin. Məsələn, ilkin öyrənənlər üçün Copilotdan istifadəni bu formada gedə bilərsiniz. Məzmunu, məndə hal-hazırda tamamlandı işarəsi var, çünki mən artıq bu quizi eləmişəm. Siz üzərinə klikləyib artıq getsəz modulun özünə, modulun özü açılacaq. Modulu istifadə edib bütün modulları bitirəndə summary hissəsində də knowledge check verəcək test. Həmin testdən istifadə etməklə siz sertifikat əldə etmiş olursunuz. Hal-hazırda mənim hesabımda, profilimdə. Baxaq. Mən burada profil açmışam, bir də profil açmalısınız. Yəni, mən o hissəcikləri göstərməyəcəm, çünki təlimimiz o yönümdə deyil ki, mən bunu, bu özü ayrı bir 30 akademik saatlıq təlimdir. Mən 98 dənə burada bəlgim var. 98 dənə sertifikat əldə etmişəm. Yəni, siz də özünüzdə girib baxa bilərsiniz. Ödənişsizdir, bəli, tamamilə ödənişsizdir. Sadəcə istifadə etmək üçün, yenə deyirəm, modulun axtarırsınız buradan Viva Learning-dən. Hansı modul istədiniz, girdiniz, oxuyursunuz məlumatı. Məsələn, bunu indi öz dilimizə tərcümə eləmək istəsəniz, təbii ki, Azərbaycan dilinə keçid edirsiniz. Azərbaycan dilində normal tərcümə ilə gəlir. Və başlayırsınız testləri bir-bir next edə-edə. Mən indi bitirmişəm deyə next əmri aktiv deyil. Fikir verdinizsə, bayaqları məndə yaşıl ox gəlmişdi. Bu onu göstərir ki, mən bu testi etmişəm. İkinci dəfə edə bilmərəm. Aydındır? Baxın, hər birinin taracağında quş qoyulur. Yəni, siz artıq buradan istifadə etməklə learning-də sizə lazım olan öyrənmə modulunu əldə etmiş olursunuz. Və eyni zamanda da baxın, kurslar LinkedIn platformasında verir. Yəni, çox rahatdır burada əldə etmək sertifikatı da, öyrənmə modulunda testi də eləyirsiniz, sonradan sizə sertifikatı vermiş olur. Bu qədər learning haqqında deyəcəyim. Özünüz araşdırıb güman edirəm ki, sizə lazım olan materialı əldə etmiş olacaqsınız. Stop sharing eləyirəm. Viva Learning ilə bağlı sualımız varmı? Sualımız yoxdursa, mən bir-iki saniyə həmişə gözləyirəm. Deyirəm, əgər sual varsa... O, Viva Learning-ə 365-in içindəydi. Hə, Office 365-in içində proqramlarda. Onun içində, orada olur. Təzə olub, orada. Hə, çox sağ olun. Buyurun. Office 365-in içində sizə təqdim olunur. Yəni, tələbələr, bax, Zəhra xanım, tələbələrə israrla deyə bilərsiniz. Məsələn, ola bilər ki, tələbələrdən OneNote-u bilməyən olar. Siz rahatlıqla girirsiniz, orada kursları tapırsınız və kursları işləyirsiniz. Onlayn öyrənmə platformalarından Viva Learning-in fərqi ondadır ki, tam ödənişsizdir. Və sonunda knowledge check eləndən sonra sertifikat verir, rəsmi sertifikatdır. Satya xanımın öz imzası ilə təsdiq olunmuş sertifikat. Nə öyrədir? Bütün öyrənmə. Bax, əgər
Deyək ki, siz istəyirsiniz ki, öyrənəsiniz, deyək ki, bir İKT alətini. Məsələn, OneNote öyrənmək istəyirsiniz, yazırsınız məlumatı. Məsələn, mən bayaq Capilotu yazdım, gördünüz nə qədər mənə modul təqdim elədi. Capilot çünki süni intellekt alətidir, insanlar ola bilər orada işləməyi bacarmasın. Girirsiniz, oxuya-oxuya öyrənirsiniz ki, Capilotda necə yazmaq olar, necə istifadə eləmək olar, hansı imkanlar sizə təqdim edir. Sonra da 5-6 sual belə oxuduğunuzla bağlı sizə test verir, edirsiniz və sertifikatı anındaca alırsınız. Teams də var, bəli, Teams də var, hər bir şey. Qazandığınız sertifikatlarınız LinkedIn profilinizdədir. Yox, o LÖN-dədir. Artıq mən LÖN-dən qeydiyyatdan keçmişəm. İndi siz addımları orada icra elədikcə, mövzumuz bu deyildi ya, çox şey eləmirəm. Addımları icra elədikcə orada yuxarıda keçid üçün sizə icazə istəyəcək qeydiyyat üçün. Qeydiyyatdan keçirsiniz yenə də ofis hesabınızla və yaxud da ora Gmail-dən qeydiyyatdan keçmək olur. Yəni sırf ofis belə deyək də OTIS hesabınız lazım deyil. O bu formada irəliləyir. Hansı proqramı sizə bilmirəm axı nə lazımdır. Siz artıq məlumatı belə deyək, hansı proqram maraqlı gəlibsə oraya yazıb soruşursunuz ki, mənə bu platforma haqqında məlumat ver, o verir. Yəni mən konkret sizə deyə bilmərəm ki, gedin bunu axtarın, orada tapacaqsınız. Bu düzgün anlayış deyil. Davam eləyək, vaxtımız getməsin. Zəhrə xanım, vaxt burada tətbiq olunurmu? Vaxt limitimiz varmı burada? Zoom-da yoxdur. Zoom-da Premium-da. yoxdur. Premium-da, əla. Share eləyirəm ekranımı, gedirik növbəti təqdimatımızın davamına. Ay Allah, yenə yenilənmə verdi mən. Bundan sonra mən artıq belə deyək də, süni intellektlə təlim keçməyəcəm. Burada süni intellektlə yaratmayacağım təqdimat. Hər dəfə məndə yenilənmə istəyir. Artıq bilirsiniz ki, PowerPoint əsri geridə qaldı. Təqdimatları bu formada interaktiv yığırıq. Immersive Reader proqramı. Immersive Reader proqramı haqqında bəlkə də eşitmiş olarsınız bir çoxunuz, amma belə deyim də, Immersive Reader proqramı mənə görə, mən şəxsən öz adımdan deyim, çox ideal proqramdır. Immersive Reader əslində proqram deməyək, bir tətbiqin bir hissəsi deyək. Niyə? Çünki Immersive Reader ilə siz Edge browserində tanış ola bilərsiniz, OneNote-da tanış ola bilərsiniz, online Word-ün içərisində tanış ola bilərsiniz, sonra Minecraft proqramında tanış ola bilərsiniz, Forms-un içərisində aktivdir Immersive Reader. Bu nə proqramdır? Immersive Reader belə deyək də tərcümə proqramıdır. Eyni zamanda şəkilli lüğəti var içərisində. Əgər özünüz maraqlıdırsa ingilis dilini öyrənməyə, maraqlı tərəfsinizsə, artıq Immersive Reader sizin köməyinizə çatır. Gəlin görək necə istifadə etmək olar bu proqramdan. Dil bilmək istəyənlər üçün çox ideal bir proqramdır. Ekranım görsənir. Bir dənə sizdən soruşum. Skrin eləmişəm bütün. Görsənir? Bəli. Çata da yaza bilərəm. Baxırıq. Burada nə idi? Keçək bir dənə nə yazaq? Hər üç platformada çalışacağım göstərim. Bəsit bir məzmunla başlayıram. Edge browserini aktiv elədim. Çünki Edge browserin içindədir. Niyə görüm Edge? Çünki Edge Microsoftun məhsuludur. Immersive Reader-da Microsoftun içərisində quraşdırılıb deyə Edge açmaq məcburiyyətində qaldım. Google Chrome-da yoxdur bu. Edge browserinə daxil oldum. Yuxarıda 3 düymədə Immersive Reader. Fikir verirsiniz. Kitabda üstündə bir diktafon şəkli deyək, nə deyək, belə bir hissəcik gəlir. Kliklədiyiniz zaman Immersive Reader aktiv olur. Bir dənə ekran paylaşımını stop eləyəcəm. Paylaşanda görüm səsi paylaşmışammı? Unutduğuma görə bilmirəm. Bir dənə baxaq. Share bir də edək. Sound. Share sound. Yox, aktiv deyildi. Burada məsələn World Children's Day. Baxın indi. Reload. World Children's Day. By listening to children, we can fulfill their right to self-expression. Hindistan lehcəsində danışır, çünki mən onun səsini dəyişmişəm, Indiya qoymuşam. Bunu indi biraz İngilis versiyasına çevirsək, məsələn, belə, baxaq, indi normal oxumalıdır, səhv etmirəmsə. Understand their ideas for a better world and include their priorities in our actions today. Gəlin bunu Photo biraz... on Asia and the Pacific. On World Children's Day, we celebrate the youngest men. Baxın, celebrate. Artıq mən
O dedikcə, təkrarladıqca mən ingilis dilini daha yaxşı öyrənmiş oluram. Burada voice optiondan siz bunu daha sürətli, normal və yaxud da slow eləyə bilirsiniz, yavaş yəni. Artıq o dedikcə siz də başlayırsınız onunla bir yerdə tərcümə eləməyə. Bir üstünlüyü cəhəti bundan ibarətdir. Bir də üstün bir cəhəti ondan ibarətdir ki, immersive reader'ın bir dəqiqə, siz burada yazı fonunu dəyişə bilirsiniz. Kalibri, sitki, hansı istəsəz onu eləyə bilirsiniz. Və yaxud da teksti bu formada daraldıb inlədə bilirsiniz. Arxa fonunun rəngini dəyişə bilirsiniz. Görürsünüz, arxa fonu istədiyim rəngi qoya bilirəm. Hətta sarı rəngə belə. Sonra, line focus hissəsi var. Bu nəyə xidmət edir? Məsələn, mənim kimi fikri yayınıq olan şəxslər və yaxud da görməsi zəif olan, yaxın görməsi zəif olan şəxslər oxuyanda sətirləri qarışdırır. Fikir vermisiniz də özünüzdə, yəqin ki, özünüzdə. Artıq bu sizə kömək edir ki, oxuyanda, baxın, konkret bir hissəni oxuyasınız. Və yaxud da read aloud hissi olanda Divided, tumultuous and often violent. artıq sizə konkret məlum olur ki, bu şəxs hansı hissəsi oxuyur. Bir də bunun translate hissəsi var. Translate, Google Translate-dən qat-qat mən deyərdim yaxşıdır. Gəlin Azərbaycan dilinə tərcümə eləyək səhifəni. Azərbaycan. Translate intro page. Baxaq. İndi səsləndirsin. Bölünmüş, qarışıq və tez-tez sonraki dünyamızda uşaqların qarşılaşdıqları böyük çətinlikləri tanımaq üçün bir andır. Andır. UNICEF-nin baş katibi Antonio Guterres. Hər bir uşaq üçün, hər bir hüquq üçün. Ümumdünya Uşaqların Müdafiəsi Günü ilk dəfə 1954-cü ildə Ümumdünya Uşaq Günü olaraq təsis edilib və hər il noyabrın 20-də Beynəlxalq Birliyi. Dünya miqyasında uşaqlar arasında Gördüyünüz kimi tərcümə olundu. Gəldi indi bunun digər bir versiyasına. Yəni, çata baxım. Mən onu nətər eləmişəm bilmirəm. Şəklimi əlavə eləmişəm. Bir dəqiqə stop sharing eləyim. Light hissəsini. Güman edirəm ki, indi bir dəqiqə. İndi düz görəcəksiniz. Yaxşıdır indi. Asus şəxsliyə. Aha, əla. Gördüyünüz kimi artıq səsləndirdi burada mənim üçün. Bir də bunun Word-də olan hissəsi var. Word-də olan hissəsini necə daxil ola bilərsiniz? Bizim bayaqdan Office 365 proqramlar deyirdik. Hə, əla. Office 365 proqramlarda bizim Word-ümüz var. Online Word. Bir dənə baxaq. Əgər baxın, online Word. Offline-dan xeyli formada fərqlənir online Word. Əslində, dünya hal-hazırda online Word-dən istifadə edir. Biz elə offline Word-də yazırıq, sənədə göndəririk. Online Word-də bir dənə yana səhifəyə yaradaq. Bir dənə. Sazda pusti dokument eləyəcəm. Hər dokument yaradacam. Dokument yaratdım. Bura yazacam doc. İndi sadə bəsit bir şeylər yazacam. Nə gəlmək istəyirəm indi deyəcəm sizə. Bir dənə ingilis dilindədir. Hə. Doc, məsələn. Teacher. Sonra jump. Nə bilim, sözlər yazıram da özümdən ki, ingilis dilində siz baxasınız ki, nəyi istəyirəm. Yellow. Və s. Gəldik burada görünüş rejimindədir. Hə, immersive oxuyucu görürsünüz, başda yazılıb. Hamı görür Word-də. Immersive oxuyucu Azərbaycan dilində gedir. Təbii ki, immersive reader'dan burada söhbət gedir. Yenə də mən aktivləşdirsəm. Bir dəqiqə deyəndə səsi eşitdiniz. Stop sharing deyəsən səsi paylaşmışam. Bir dəqiqə gözün. Təzədən share eləyəcəm. Hə, yox, paylaşmışam. Hə, gəldi. Burada nə nəzərdə tuturam? Bayaqki ki, sizə Edge browserində göstərdiyim hissələr aktiv olur. Bir də nitq hissələrini ayıra bilir. Məsələn, isimləri aktiv eləyə bilir. Sadəcə bu deyəsən Azərbaycan dilindədir. Mənim səhifəm ona görə aktiv eləmir. Onda şəkilli lüğətdə aktiv olmayacaq. Bir dəqiqə gözləyin. Hə. Səhifəm Azərbaycan dilindədir, arxa tərəf deyə.
instruksiyası Azərbaycan dilindədir. O mənim verdiyim əmri algılaya bilmir, təəssüf ki. Bir dəqiqə gözün görək bunu necə ingilis dilinə çevirə bilərik. İngilis dilinə necə çevirə bilərik. Gözün o bir səhifədə açım görüm orada necə açılır. Bu səhifədə ingilis dilində açılmadı. Bax, mənim məsələm odur ki, ingilis dilində olmadığına görə dili algılaya bilmir. Azərbaycan dilini hələ sistem algılaya bilmir. Təəssüf eləyirəm. Burada da Azərbaycan dilindədir. Baxaq. Parametrlər. Yox. Mecbur az dilində baxaq görək nə dilindədir. Orada da ingilis dilində açılacaq. Gözləyin bir dəqiqə. Hal-hazırda açılmalıdır orada. Sadəcə bilmirəm orada nə dilindədir. Hə, burada da Azərbaycan dilində. Nə etmişəmsə hər yerdə Azərbaycan dilində açılır proqramlar. Deməli, orada şəkilli lüğət məsələsi var. Sözləri kliklədikcə şəkilli lüğət aktiv olur. Siz başlayırsınız uşağa izah eləyəndə lüğətin özündə şəkillərin göstərilməsinə. Çox maraqlıdır, nitq hissələrinə də ayıra bilir. Sadəcə məndə indi imkanlar ona əl vermir. Çünki translate olunur birbaşa Azərbaycan dilinə. Mən istəmədiyim təqdirdə belə translate edir Azərbaycan dilinə. Və o da sistem onu algılamır. İngilis dilində istəyirəm qalsın. Bir dəqiqə baxaq. Deyəsən oldu. Deyəsən translate oldu. Bir dəqiqə baxaq. Hər dəfə də soruşur ki, bu hesabdır, deyirəm, hə, bu hesabdır. Hər dəfə də onu soruşur. Digər hesablardan fərqli olaraq burada biraz iş fərqli irəliləyir. Yenə də Azərbaycan dili açıldı. Gəlin, baxaq görək verəcək. Yox da, verər, verməz heç. Görək aktivdirmi? Ümumiyyətlə burada heç tapmadı. Biz sizi tapırıq, heç nəyi. Deyirsiniz, deaktivdir. Çünki Azərbaycan dilinə tərcümə eləyib. İngilis dilində menyu olanda, menyu ingilis dilində olanda o verir. Mən hal-hazırda hər bir təlim keçdiyimə görə hər bir sərlövhəni Azərbaycan dilinə keçirmişəm ki, rahat olsun mənə. Təlim keçəndə ingilis dilində insanlar başa düşmür. Bu hissəcikləri Azərbaycan dilində keçirmişəm deyə o vermir. Amma siz özünüz rahatlıqla burada, sizin özünüz əgər giriş edəsi olsanız, ingilis dilində olsa səhifəniz, rahatlıqla bu xüsusi imkanlardan istifadə edə bilərsiniz. Xüsusi imkanlar onlar ibarətdir ki, siz belə deyək də, daxil olanda immersiv oxuyucuya, artıq immersiv oxuyucu sizin üçün aktiv olacaq və siz istənilən nitq hissələrinə ayıra biləcəksiniz. Eyni zamanda şəkilli lüğətdən istifadə edə biləcəksiniz. Bu səhətdə olan sözlər üçün mövcud deyil olması normaldır. Çünki dilimizi algılaya bilmir sistem Azərbaycan dilində olduğuna görə. Gəldik. Əla. Keçək növbəti proqramımıza. Bugün növbəti bir proqramımızı da sizə təqdim edəcəm. O proqramda əminəm ki, sizə xoş gələcək. Çünki belə deyək də, immersiv oxuyucu ilə yanaşı bizim bir başqa proqramımız da var. Reflect proqramı. Reflect proqramı əslində görürsünüz, bugün özünüzü necə hiss edirsiniz yazısı ilə yazmışam, linkdir, paylaşmışam. İndi sizə göstərəcəm. İstəsəz gəlin, bu linki keçid etməzdən öncə mən bir dənə QR kodu qoyum ekrana, baxın, həmin QR kodu oxudun. Mümkündür telefonunuzdan QR kodu oxutmaq. Bir dənə chat bölməsinə yazın, yoxsa link göndərsəm daha yaxşıdırmı? Mən linki göndərim. Kopyaladım, gəlin linki göndərim sizə. Bir QR kodu göndərərəm. Sonra zəhmət olmasa həmin linkə klikləyin. Türkçə gələcək sual. Mən stop sharing eləyəcəm siz cavablayana qədər. Link kimi göndərdim, bəli, linkə daxil olacaqsınız. Sual görsənir də yəqin ki, hər birinizdə. Bugün özünüzü necə hiss edirsiniz? Sualımız budur. İndi cavabları sizə təqdim edirəm, baxın.
özünüzü necə hiss eləmisiniz haqqında 3 nəfər cavab verib deyə hal-hazırda şeir eləyə bilirəm onu. Baxın. Görürsüz? Enerji dolu. Sizin hər biriniz bura cavab verdikcə bu linkə, kimlər cavab verə bilmir, QR kodu ekranın bu hissəsində var, oxuda bilər. Baxın burada. Oxudub cavab verə bilər. Bu sinifdə olan şagird huzursuz. Niyə huzursuzsuz? Maraqlıdır. Niyə huzursuz hiss edirsiniz ki özünüzü? Print screen eləyim. Hər kəs cavab versin görə özünü necə hiss edir. Həyəcanlı hiss eləyən var. Sonra motive olmuş, yəni motivasiyalı hiss eləyən var. Yaxşı hiss eləyən var. Sonra enerji dolu hiss eləyənimiz var. Qürurlu hiss eləyən var. Minnət dolu, mütəşəkkir, yəni minnət dolu hiss eləyən var. Rahat hiss eləyən var. Düşüncəli olanımız var aramızda. Yazırlar ki, İngiliscə ola bilər. Tərcümə fərqli-fərqli açılır. Onu görə deyirəm ki, Microsoftda hələ süni intellekt tam oturmayıb. Tərcümə problemi var. Gün ərzində neçə kilometr yol getmişəm, yorğunam, deyir Kəmalə xanım. Allah köməyiniz olsun Kəmalə xanım. Baxın, görürsünüz necə rahat bir proqramdır. Bu nə proqramıdır? Bunu sinifdə eləyə biləcəksiniz. Əgər uşaqların internetə giriş imkanı varsa, rahatlıqla eləyə biləcəyiniz bir hissəcikdir. Bu proqram vasitəsilə qarşı tərəfin hansı emosiyada olduğunu görürsünüz, yaxşı və yaxud da pislə ifadə eləmir. Huzursuzdursa huzursuz və yaxud da diqqətlidirsə diqqətli, düşüncəlidirsə düşüncəli və artıq sizin belə deyək, auditoriya haqqında bir fikriniz formalaşır ki, bu cür onlar özlərini necə hiss edirlər. Proqram haqqında gələndə danışmağa, yenə də Office 365-in içərisində olan bizim refleksiya proqramıdır. Reflekt yazılır, ürək işarəsi var. Baxın, reflekt. Proqramın özü çox yaxşıdır, həqiqətən. Biz nəyə görə? Meditasyonları var içərisində. Əgər istəyirsinizsə, siz meditasiya eləyəsiniz uşaqlarla, burada meditasiyalar var. Daxil olursunuz bir meditasiyanın birinə, bizi, belə deyək də, balaca mavi ponçik bir dənə avatar qarşılayır və özünü təqdim edir ki, mən nəşəyəm və s. və başlayır əl işarəsi eləməyə və sizi salamladıqdan sonra bir sıra meditasiyalara dəvət eləyəcək. Siz bu meditasiyaları etməklə artıq demək olar ki, yorğunluğunuzu çıxarmış olursunuz. Qıraqda verir, xəyal eləmək. Baxın, deyir ki, yumuşacıq hiss eləyin, nəfəs alıb verin, özü də nəfəs alıb verir və sizi də sövq eləyir ki, siz də elə edəsiniz. Sinif daxilində əgər və yaxud da tələbələrinizlə rahatlıqla bunu eləyə bilərsiniz. Baxın, görürsünüz, indi buludların üstünə oturub və başlayır sizə suallar verməyə. Siz bu sualları oxumaqla meditasiya, hətta səsli də aça bilirsiniz ki, səsli formada. Cozy cloud. İngilis dilində danışır, bu arada qeyd edirəm. What color is your cloud today? Imagine it in as much detail as you'd like. Gördünüz, səsi o qədər huzur verir ki, hətta siz burada hərəkətlər hissəsi də var. Məsələn, səhər-səhər uşaqlara deyək ki, hərəkət etmək istəyirsiniz uşaqlarla bir yerdə. İbtidai sinif müəllimlərinin, belə deyim də, xüsusi bir formada istifadə edəcəyi bir məhsuldur. Baxın, salamlayır, yenə də başlayır idman hərəkətlərlə. İstəsəniz bir yerdə də edə bilərsiniz. Baxın, bizim tombik ayaq hərəkətlərini verir, yüngül. Və başlayır əllərini, parmaq hərəkətlərinə, əllərini yığır, açır və sonra başlayır yana sağa sola fırlanmağa. Gördünüz? Musiqisi də çox yaxşıdır, mənim xoşuma gəlir, xüsusi bir musiqi axtarmağa ehtiyac yoxdur. Bu proqram vasitəsilə siz idman hərəkətlərini də etdirmiş olursunuz. Sonra başqa nəyi var içərisində? Başqa bunun oynat düyməsi var. Deməli, siz burada, belə deyəm, burada gəlin istəyirsiniz birinə baxaq, nümunə olsun, özümüzə də maraqlı gəlirsə, baxaq, ehtiyac varsa baxaq. İstəyirsiniz baxmaq, davam eləyim. Bir dənə qəşəng maraqlı oyunu var, mən bu yaşda oyunları oynayıram da, təsəvvür eləyin. Deməli, belə bir proqramdır, belə bir oyundur. Baxım, görüm nə qədər yaddaşınız itidir. Burada çat bölməsinə baxıram. Sürətlicə açırsam, odaqlanmış. İndi hal-hazırda ikisini mən təsadüfən yan-yana açdım. Burada yaralıdır. Gəlin yaralıya baxın, görək haradadır. Və yaxud da digəri. Baxın, gördünüz. Uşaqlarla belə kart oyunu da oynamaq olur. Maraqlıdır.
Oy, yaralı buradaydı deyəsən. Hə, bax, hətta bir neçə saniyəyə biz kartları tapa bildik. Diqqətim mənim oradaydı deyə sizə də təqdim edəndə baxa bilirəm. Gördünüz necə maraqlı oyundur. Bunu da oynaya bilərsiniz. Sonra nədir? Əsas içərisində olan, sizin özünə də maraqlı gələn. İçərisində elə qəşəng rəhləmələr var. Elə gözəl rəhləmələr var. Birini klikləyirəm, baxaq. Məsələn, deyək ki, belə bir rəhləmədən istifadə edəcəm. Bunu çap eləmirsiniz. Yəni, xanımlar və cənablar. Bunu çap eləməyə ehtiyac yoxdur. Məsələn, ulduzlar nə rəngdədir? Deyək ki, mavidir, düzdürmü? Baxın. Toxundururam, ulduzlar başlayır rəhlənməyə. Və yaxud deyək ki, bu yolkanın rəngi nə rəng olur? Biz bilirik ki, yaşıldır da. Başlayırıq hissələrini rəhləməyə. Gördünüz? Çox maraqlıdır, içərisində verilir və sizin belə deyək də, uşağa ehtiyac yoxdur. Vərəq, niyə vərəq çıxardıb o boyda təbiətə ziyan vururuq ki? Elə uşaqlara buradan verirsiniz. Başlayır burada rənglir, ulduzları nə rəngdə istəyirsə və yaxud da ümumi deyək ki, mavi səma olur da, sarı səma olmur. İndi mən səhvən getdim, sarı rəngi vurdum, səma sarıya çevrildi. Belə bir sistem. Baxın, görün nə qəşəng maraqlı oldu. Görürsünüz? Adam baxanda özünə xoş gəlir ki, özüm rəhləyirəm, oynayıram, işin içindəyəm. Artıq bu formada siz rəhləmə prosesində reallaşdırmış olursunuz. Papağın rəngini və yaxud da istəsəniz, məsələn, qabağını bu formada eləyin, bir zolağını bu formada eləyin, zolaqlarını dəyişdirin. Bizim ponçikimiz nə rəngdə idi? Biz bilirik ki, bu mavi rəngdə idi, biraz açıq mavi idi. Ponçiki rəhləyirik, həmin o rəqs eləyək. Səni. Gördünüzmü necə maraqlıdır? İçərisində hələ bitmir. Yəni o qədər içərisində alətlər var bu reflektin ki, mən çox xoşuma gəlir bu alətin. Smurfs var içərisində. Şirinlərin boyama kitabı var. İstəsəz daxil olub, əgər Smurfs heyran olan bir uşaq varsa, musiqilər var dinləmək üçün rahatladır çox. Məsələn, fasilələrdə rahatlıqla elektron lövhədə qoyun və yaxud da elə proyektor varsa, elə sizin özünüzdə təlim keçirsinizsə, fasilədə sakitləşdirici musiqi axtarırsınızsa, içərisinə daxil olub qoyub dinlədə bilərsiniz. Favorilərim yoxdur deyə mən buranı boş saxlamışam. Siz yenə də gündəlik baxın, ruh halını uşağın ölçə bilərsiniz. Hal-hazırda biz sizinlə etdik o ruh halını və bildik ki, siz özünüzü necə hiss edirsiniz. Mütləq araşdırın. Meditasiya üçün çox əla bir proqramdır. Düşünürəm ki, sizə də yararlı olacaq. Mən proqramdan da bəhs etdiyimə görə geri qayıdıram mənim reflektdən növbəti addıma, növbəti addım. Diqqətiniz üçün təşəkkürlər yazısıdır. Düşündüm sizi belə çiçəkli, düzdür, yaz ayı deyil, artıq payıza doğru gedirik, amma yaz ayı üçün yəqin ki, hər birimiz darıxacağıq. Belə bir çiçəklə sağollaşım sizinlə. Diqqətiniz üçün təşəkkür edirəm. Minnətdaram qoşulduğunuz üçün. Stop edeyim mən. Mən deyəcəklərim bu qədər. Başınızı ağrıtdımsa əfv ola. Ümidvaram ki, faydalanmış oldunuz. Düzdür, qısa vaxt ərzində maksimum nə dərəcədə faydalana bildiksə onu verməyə çalışdım hər birinizə. Düşünürəm ki, faydalı oldu sizin üçün. Sözünüz varsa buyruq çat bölməsinə yaza bilərsiniz. Mən sizə təşəkkür edirəm. Vaxt ayırdınız, zaman ayırdınız, qoşuldunuz. Və təşkilatçılara ən önəmlisi Zəhrə xanım sizə təşəkkür edirəm. Buyurun. Aha, mən nömrəmi bura qeyd edirəm. Nömrəmi bu çat bölməsinə qeyd edirəm. Zəhmət olmasa əlaqə yaratmaq istəyənlər yarada bilərlər. Siz də bir dənəsiz Samirə xanım, Əfsanə xanım, təşəkkürlər. Vəfa xanım, Günel xanım, Zəhrə xanımın, Günel Rüstəmova, Günel Məmmədova, Leyla Süleymanova, Tofiq bəy təşəkkür edirəm. Mən də çox şad oldum sizi auditoriyada görməkdən. Günay xanım, Kəmalə xanım, Çinarə xanım, Aytaç xanım, Kəmalə xanım, Nigar xanım, Qənirə xanım. Hər birinizə xüsusi təşəkkür edirəm. İndi adlarını oxuduqlarımı oxuya bildim. User, şəxs adı yox idi. Gülnarə xanım, sizə də çox sağ olun. Minnətdaram, təşəkkür edirəm. Zəhrə xanım, mən bitirdim. Söz sizdədir, buyurun. Öncəliklə qeyd edeyim ki, çox qəşəng təlim keçdi. Mən də çox maraqlı şeylər öyrəndim. Birinci təlimdə də bizim yadda qalan səhnələrimiz var idi, orada oynayan fiqurlar falan var idi. Onlar bizim çox xoşumuza gəlmişdi, həm də iştirakçılarımızın xoşuna gəlmişdi. Bu təlimdə də düşünürəm ki, iştirakçılar çox şey qazandılar, iştirak eləməyənlər çox şey itirdilər. Dəvətimizi qəbul etdiyiniz üçün, ikinci dəfə qəbul etdiyiniz üçün sizə minnətdarlığımızı bildiririk. Təlimin Xoş oldu mənə də, Zəhrə xanım. Ondan kimi Telegram kanalımızda paylaşılacaq. Mən yenidən bura Telegram kanalımızın linkini qoyuram. Paylaşılan kimi
Edgrove'un qrupunda da paylaşılacaq. Əgər qrupda yoxsunuzsa, qrupa qoşulmaq istəyirsinizsə, qeyd edim ki, bizim mütəmadi olaraq müəllimlər üçün, pedaqoji kadrlar üçün məktəbdə işləsin, universitetdə işləsin və yaxud da ki, digər təhsil müəssisələrində işləsin, bütün müəssisələrə uyğun bizim təlimlərimiz olur. İndi qeyd etdiyim nömrəyə yazaraq həmin qrupa da qoşula bilərsiniz. Təlimdən rəsmi sertifikat əldə etmək istəyənlər elə həmin nömrəyə yaza bilərlər. Gecəniz xeyrə qalsın. Zəhra xanım, sonda hər bir kəs özünü alqışlasın, sağollaşa olarmı? Olar. Hər bir kəs Səsiniz özünü olmalı. alqışlasın, zəhmət olmasa, hərə özünü alqışlasın. Hər biriniz dəyərlisiniz. Çox sağ olun. Gecəniz xeyrə qalsın. Sizin də.